Bu gün Masallı rayonunun Məmmədova kəndi yaxınlığında mürəkkəb relieflirli dağlıq ərazidə baş vermiş yanğının söndürülməsi əməliyyatına cəlb olunan Fövqəladə Hallar Nazirliyinə məxsus Bİ-200 CS amfibia tipli təyyarədə texniki problem yaranıb. Fövqəladə Hallar Nazirliyindən verilən xabərə görə bununla bağlı təyyarənin ekipaşı tərəfindən Lənkəran beynəlxalq hava limanına təcili enmə qərarı verilib. Ekipaş üzvlərinin peşəkarlığı sayəsində təyyarə 16:38-də Lənkəran beynəlxalq hava ona qəza önü şey edib. Hadisə nəticəsində xəsarət alan olmayıb.